Sabunçu rayonun Kürdəxanı qəsəbəsində evləri su basıb, hətta bəzi yollar tamamilə keçilməz olub. Niyə belə bir vəziyyət yaranıb, problem nə ilə bağlıdır, nə vaxt fəsadlar aradan qaldırılacaq? Bu suallara əməkdaşlarımız aydınlıq gətirməyə çalışıb. Olduğumuz ərazi Kürdəxanı qəsəbəsi Dadaş Vasif küçəsidir. Qeyd edək ki, bir neçə gündür ki, məhz bu ünvanda bir çox həyətləri su basıb. Eyni zamanda solda gördüyünüz ərazi avtomobillərin rahat hərəkəti üçün yol olub. Bir neçə gündür ki, məhz bu ərazinin su basdığından avtomobillərin hərəkəti belə məhz bu yoldan keçilməz olub. Maşın keçə bilmir, insan necə keçsin burada? Burada uşağına qədər uşaqlar məktəbə gedir, gəlir. Bu məhəllə hamısı məktəb bu yüzdədir. Bu tərəfə məktəb yoxdur ki, hamısı gəlir buradan istifadə edirlər. Gedib o yüzdən fırlanıb gedirlər. Kürdəxanı sakinləri deyir ki, deyirlər su aydınlıqdır. Amma nədənsə biz bu suda aydınlıq görmürük. Yağan yağışlar qurun suları evlərini də təhlükə altında qoyub. Buradakı süni göl ətrafında olan 20-dən çox evə ziyan dəyib. Həyətlərini su basmağı bir yana, hətta bəzi evlərin hasarı uçub. Bu zavar uçub, təzdən tikmişəm. Yenə təzdən bax su gəlir. Buradan yoldan vaxşı keçmək olmur. Daşır gəlir, babələncə, bütün hər yan gölməcə edir. Həyətin içi də sudur. Bu ətrafın hamısını su basıb. Yəni, həyətə girmək mümkün deyil. Yolla gedmək mümkün deyil. Hamısı suyun içindədir. Gölün yanında tikmişdinizmi? Yoxsa göl sonradan evə yaxınlaşır? Xeyr, göl sonradan əmələ gəlib. Azərşı Açıq Səhəmdər Cəmiyyətinin mətbuat katibi Anar Cəbrayıllı bildirdi ki, həmin ərazidə toplayıcı infrastruktur olmadığından gölə tökülən qurunt və yağış suları təmizlənmədən birbaşa Xəzər dənizinə axıdılırdı. Amma həmin proses dayandırılıb. Ekoloji və Təbii Sərvətlər Nazirliyi tapşırığına əsasən Azərşı Səhəmdər Cəmiyyəti həmin suların bir qismini Pirşağı tullan tutan biləyici qurğularına yönəldib və orada təmizlənərək kənarlaşdırılır. Bütün həcmin həmin qurğuya yönəldilməsi ilə bağlı gələcəkdə həm daşıyıcı kollektorun, həm ərazidə paylayıcı şəbəkələrin qurulması işləri həyata keçiriləcək ki, bu artıq göldə su səviyyəsinin sabitləşməsinə, eyni zamanda Xəzər dənizinə axıdılan bütün suların qarşısını alınmasına imkan verəcək. Anar Cəbrayıllı dedi ki, problem tezliklə həll olunacaq. Elşad Bayramoğlu, Elvin Muradov, Əhməd Məmmədov, ATV Xəbər.